Bu görüntülər Neftçalanın Şorsulu, Qaçaqkənd, Xolqarabucaq, Xəzərkənd avtomobil yolunda lentə alınıb. İllər öncə bu yol bərbat vəziyyətdə olduğundan sakinlərin gözdağına çevrilmişdi. Nəhayət, əhalini narahat edən bu məsələ 2012-ci ildə öz həllini tapdı. Dikintisinə başlanan avtomobil yolu əsaslı təmir edilərək 2013-cü ildə istismara verildi. Bundan sonra üzü gülən sakinlərin sevinci heç bir il çəkmədi. Mən bir dəqiqə Qırmızıyətdən gəldim. Bura kimi bəlkə bir 45 dəqiqədir mən yoldayım. Nə təcili tibbi yardım vaxtında gələ bilmir, nə yanğın söndürən vaxtında gələ bilmir. Avtomobil yolunun uzunluğu Salyanın Şorsulu kəndindən Neftçalanın sonuncu yaşayış məntəqəsi olan Xəzərkəndə qədər 30 kilometrdir. Sakinlərin sözlərinə görə kənd arası avtomobil yolunda ağır tonajlı yük maşınlarının intensiv hərəkəti nəticəsində onsuz da keyfiyyətsiz tikilmiş yol yenidən bərbat vəziyyətə düşüb. Yayda toz torpağa, qışda isə palçığa görə keçilməz olan bu avtomobil yolu bağımsız qaldığı üçün ilbəil dağılaraq yararsız hala düşür. Belə yağıntılı havalarda ən çox əziyyət çəkən isə sürücülər olur. 30 min nəfərdən çox əhalinin istifadə etdiyi avtomobil yolu 13 yaşayış məntəqəsini əhatə edir. Yolun dislokasiyası dəyişdirilərək Qaçaqkənd, Qırmızıkənd, Xolqarabucaq, Xəzərkənd avtomobil yolu olmaqla 29,6 kilometrdən 42 kilometrə çatdırılıb. Amma vəziyyət hələ də dəyişməz olaraq qalıb. Bu yol yaman gündədir, bərpa gündədir. 35 min əhali var. Şorsuldan Lapatinəcə. Yolunu gidib gələ bilmirik. Maşınlar dağılır, gedir. Ondan sonra xeyrimizdən, şərimizdən uzaqlaşmışıq. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə əlaqə saxladıq. Agentliyin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli bildirdi ki, kəndlər arası avtomobil yollarının yenidən qurulması regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində öz həllini tapır. Neftçala rayonunun Qaçaqkənd, Xolqaraqaşlı, Xəzərkənd avtomobil yolunun, həmçinin Salyan rayonunun Şorsulu, Seydlər, Sarvan, Alçalı avtomobil yollarının da yenidən qurulması dövlət proqramına salınıb. Maliyyə vəsaiti ayrılan kimi sözü gedən avtomobil yollarını və bu kimi təmirə ehtiyacı olan yolların qurulması agentlik tərəfindən icra olunacaq. Sərxan Kemallı, Təyyar Nəsirli, Samir Qubadov, İTV Xəbər, Neftçala.